Şəhid ana Fərid Məmmədov və sağ olsun onun anası, atası bu qıza böyük dəstək veriblər ev baxımından. Amma onun da bir süjetinə baxmaq, sevə-sevə baxmaq borcumuzdur. Bir baxaq süjetə. Məkanın cənnət, cənnət olsun oğul Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Bugün şəhidim köçdü evimizdən İtdi gözümüzdən, amma getmir qəlbimizdən Bugün yenə vətən ağlayır Sən uyu şəhidim, sən uyu məzarda Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Ana ağlama, qara bağlama, oğlun şəhid oldu Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu Ana ağlama, qara bağlama, oğlun şəhid oldu Yarım ağlama, ürəyi dağlama, qəbrin nurla doldu Kifayət xanım, Allah rəhmət eləsin Fərid qardaşımıza. Fərid qardaşımız da Kürdəmirin Şıxıllı kəndindən olub. Hərbi hissədə qalıb işləyib naxı kimi. Əvvəl soruşaq, necə bir oğul idi? Bir ana olaraq sizə soruşuruq təbii ki. Fərid çox gözəl uşaq olub. Uşaq kimi uşaq, böyük kimi böyük olub. Hər yerin işin, yerin yurdun bilən evladı olub. Uşaqlıqdan zəhmətkeş olub. Biz əvvəl kasıbçılıqla böyüyüb, həm dərsə qaçırdı, həm bazarda gedib işləyirdi, evə pul gətirirdi. O zamanlarda atası işləmirdi deyənə, evə kömək idi hər zaman. Arzusu idi hərbiçi olmaq. Fərid özü 12-ci, 10-cu ay 2000-ci ildə Kürdəmir rayonu Şıxımlı kəndində anadan olub. 2017-ci ildə orta məktəbi 11-ci sinifi bitirib, 2019-un yanvarın 25-də həqiqi hərbi xidmətə gedib. İyulun 1-də həqiqi hərbi xidmətin başa vurub, öz istəyi ilə qol çəkib işləməyə başladı. Arzusu olub hərbiçi olmaq? Arzusu olub hərbiçi olmaq. Hər dəfə telefonlarla danışırdıq, ünsiyyət qururduq. O özü hər şeyi bilirdi, amma bizə heç nə demirdi ki, müharibə olacaq, nə olacaq, heç vaxt heç nə demirdi. Elə oldu ki, o 5 günlük məzuniyyət götürdü, avqustun 24-də, 2020-ci ildə. 5 günlük evə gəldi, yenə də bizə heç nə demədi. Mən o yola salanda, mənə dedi ki, mama, heç vaxt da ağlama. Belə taksidə... Durduq yerdə, dedi bu. Bəli. Taksidə də döndü, baxdı, atam evinə zəng eləyib, dayısının yoldaşına demişdi ki, gəlin bacı gedərsən mamamın yanına, mamamı tək qoymarsan. Gəlin bacısı da başa düşməmişdi ki, bu nə demək istəyir? Demək olar ki, 27 sentyabrdan oktyabrın 15-nə qədər ancaq qabaqda cəsurcasına döyüşüb, həmişə də özünə aid 12 soldatı olmuşdu, əskər olmuşdu. 14-ü, oktyabrın 14-ü atası işdəydi, evdə tək idim, xəbərlərə baxırdım. Gördüm ki, zəng gəldi, başqa bir nömrə idi. Dedi ki, mama, mənə narahat olma. Dedim, mama, burada set yoxdur. Tez mən çıxdım balkoma, elə bildim ki, bizdən deyil. Dedi, hamıya salam deyərsən, özünüzdən müğayyət olun. Axırıncı danışığımız oktyabrın 14-ü, 2020-ci ildə oldu. Nə dediniz siz o zaman ona? Dedim, Fərid, cığırlardan özü gözdə. Amma bilməzdim ki, göydən gələr. Nurla dolsun oğul, bugün şəhidim köçdü evimizdən, itdi gözümüzdən, amma getmir qəlbimizdən. Deməli, üçüncü gün idi, axşam idi.
yağış yağırdı. Atası dedi ki, sabah necə gedəcək qəbir üçünə? Elə yuxu, həmin axşamı yatdıq, yuxuda mənə dedi ki, mama, mən gülçəyin içindəyəm, yaxşıyam, amma gəlin sizi görüm. Dördüncü günü biz getdik qəbir üstünə ziyarət elədik. 16-cı günü mən yenə atası ilə, deməli, burdan biz taksi ilə getdik. Orada düşüb yenə piyada yol gedəndə, Vayankum deyilən bir yer var bizdə saatın yanı. Ora çatanda skor maşını gedirdi. Yoldaşıma dedim ki, elə bir yenə şəhid gətirməyə gedirlər. Amma təəssüf ki, həmin şəhidi gətirməyə, bizim oğlumuzu gedirmiş gətirməyə. Biz 16-sına qədər yenə də bilmirdik. Bu yerdə xəbəri? Kənd sovetimiz verdi. Biz tez gəldik, yenə də bilmirdim. Sonra yoldaşım zəng elədi ki, kifayət, evdə nə olub? Elə deyəndə, yoldaşım mənə deyəndə ki, evdə nə olub? Mən bildim ki, Fəridə nəsə olub. Bizi oradan taksi yola saldı, gəldik, gördük ki, qapını açıblar, millət qapıda. Biz sonradan gəldik. Üzr istəyirəm, qızım yox idi deyənə elə bil ki, o da böyük evladı idi. Məndən elə bil ki, nə bilim, başqa cür idi. Hər şeyi danışırdı, bəli, dostluq münasibəti olubdu, ana-bala ilə bəraq. Açıq, hə. Su qovşan, vətən uğrunda bir də Laçın. Laçında da görüşürük. Bəli. Məsələn, dediniz, istəyərim qısa ona aydınlıq gətirib, onun Naxçıvan liseyində oxumaq arzusu olub, amma biraz dediniz ki, sizin dininizdən deyirəm ki, bir səhlənkarlıq elədik. Burada danışa bilərsinizmi qısa? Bəli, biz burdan hər bir kağızlarım düzəltdik. Neçə yaşı var idi o zaman? 8-ci sinifdə. 8-ci sinifdə. Bəli, ora 8-ci sinifdən qəbul olunurdu. Biz getdik, hər şey yaxşı idi. Bütün müayinələrdən, hər şeydən yaxşı keçdi. Amma elə oldu ki, yadından çıxıb, elə oldu ki, təsadüf altı bazara düşdü. Bizə dedilər ki, birinci günü gələrsiniz. Biz o birinci günü gəldik rayona, qalmadıq Bakı şəhərində, qayıtmadıq. Yəni, o özümüzə, mən bir ana olaraq... Gəsəydiniz, amma... Bəli. Oldu işte. Fərid ondan küskün oldu. Başladı, dərsə getdi, biraz bazara getdi, işlədi. Belə. Amma yenə arzusunu o hərbi hissədə qalmaqla yəni bərpa edirdi, yəni onun arzusu imiş ki, baxmayaraq ki, çətin yerdə idi, Tərtərin Cəmilli kəndi, Sarov kəndi. Axırıncı dəfə dekabr ayında dedi ki, mənə papaq alıb gətirəsən, şəkli var indi, ataram o da sizə. Dedim, Fərid uşaqsan, neyinirsən papağı? Dedi, sən al gətir də. O qoydu başına bizlə bir yerdə şəkil də çəkdirdi, kimin idi, neyin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bir qardaşı var, iki qardaş idilər. Bir qardaş da tələbə hazırlandı. Bəli, 5 şəhidlər var. Rüfət Məmmədov, Eyvaz oldu. Məkanın cənnət, cənnət olsun o qəbrin nurla, nurla dolsun o məkanın. Cennet, cennet olsun oğul, qəbrin nurla, nurla dolsun oğul. Bugün şəhidim köçdü evimizdən, itdi gözümüzdən. Bir məqamı da qeyd eləmək istəyirəm. Əslində, ailə həqiqətən də dövlət qurumlarının əksəriyyətindən razılıq bildirirlər. Mənim diqqətimi çəkən, şəxsən mənim diqqətimi çəkən məqam isə şəhid qardaşımızın doğulduğu evə kimi asfalt örtüyünün olmamasıdır. Deməli, bulaq yol sayılır, əsas yollardan biridir. Orada asfalt çəkilib, yəni o ana yoldur. Amma çox təəssüf ki, biz bilirik də indi bu evə demək olar gün ərzində ən azı 2-3 nəfər dostu gəlib ziyarət edir. Əsas da zəfər günlərində, Qarabağ müharibəsi, ikinci vətən müharibəsi ərəfəsində çox insanlar ziyarət edir bu ailəni. Özləri də biraz əvvəl kadr arxasında dedi ki, biz nə qədər dostlar qazanmışıq Fərdin sayəsində, qardaşlar, bacılar qazanmışıq. Amma indi bura bir çıngıl tökülməklə deyil, yenə də etiraf edirəm ki, İlxan müəllim icra hakimiyyətinin başçısını çox tərifləyirlər. Biz də buradan bir xahiş etmək istəyirik. Bu kənddə iki şəhid var, düzdür, indi vaxt baxımından digərini sonra ziyarət eləyəcəm. Amma hər ikisində də eyni aqibətdir ki, təxminən burada 100-150 metrlik bir yer var ki, bu asfalt örtüyü olmalıdır. Yəni, burada yol dirənir onsuz da, alternativ yol olmayacaq. Və bu ailə üçün yaxşı olardı ki, mən əminəm ki, bu məsələni sosial media istifadəçiləri də, televiziyadan bizi izləyənlər də dəstəkləyəcək.
bura asfalt olunmalıdır ki, rahat formada gəlinib ziyaret olunsun. Yəni onun mahiyyəti bir o qədər deyil, amma fərdin gördüyü iş, fərdin yüksəkliyi daha önəmlidir. İlxan müəllim, şəxsən sizdən xahiş edirəm, bu məsələni diqqətdə saxlayın cənab başçı. Bir neçə dəfə sizə müraciətimiz olub, müsbət qarşılanıb. Mən inanıram ki, bir gənc kadr olaraq, özdə gənc icra başçıları daha həssas olur, aktiv olurlar. Bu iki ailəmizin, əsas da bu şəhid qardaşlarımızın məhəllələrindən 100-150 metrli bir məsafədir. O asfaltı çox görməyin, inşallah deyirik. Allah rəhmət eləsin bir daha. Cənnət olsun oğul, qəbrin nurla, nurla dolsun oğul. Məkanın cənnət, cənnət olsun oğul, qəbrin nurla, nurla dolsun oğul. Ana ağlama. Əslində elə təbii ki, o cənnətdədir, Allah bir daha rəhmət eləsin, amma onun evinə gedən yol da gözəlləşməlidir. Ona görə də mən bu məsələdə çox həssasam. Orada 100-150 metrli bir məsafədir və inanıram ki, Elxan müəllim, Kürdəmir rayon icra başçısı, bir məsələni də mən elə buradan Elxan müəllimə çatdırmaq istəyirəm. Deməli, mən orada çəkilişdə olanda buna mənə başqa adamlar deyir, bax, tam səmimiyyətimlə deyirəm. Tez zəng ediblər, amil niyə bura gəlib, amil niyə orada yolda çıxışlar edirdi. Yəni, buna ehtiyac yoxdur və İlxan müəllim, inanıram ki, bundan xəbəri yoxdur. Söhbət həmin kəndin icra nümayəndəsi olsun və yaxud da bələdiyyəsi, bilmirəm kimdirsə. Sadəcə mənə dedilər, düzdə ailəsindən soruşdum, dedi, xəbərimiz yoxdur Fərdin. Mən istəmirəm bunu başqa bir yerə çıxartmaq, amma xahiş edirəm, qorxmayın. Yəni, amil adam yiyən deyil, bəzilərinə deyirəm burada. Amil gəlib, orada görmüşəm ki, çıngıldır, avtomobil sürüşə-sürüşə gedir, yağış yağanda biz onu bilirik, ora nə haldadır. Elmi tağım mənim? Mən bir şey deyim, bilmirəm indi mənə təsdiq edəcəsi yoxsa yox. Ola, ikinci aparıcı tanımıram ki, getdiyi yerdə yol çəkdi, özünə istəmir ki, getdiyi yerdə yol çəkdirmək üçün cəhd eləsin. Bu qədər sosial layihələr var da görürük, ay nə bilim, şov kimi eləyən var, cürbəcür eləyən var. Mən indi elə şey var ki, Allah şahiddir ki, yəni özüm bilirlər ki, səmimi adamam da, heç vaxt sevmirəm, ümumiyyətlə, yalan falan belə. Adam nə qədər mənə zəng eləyib ki, heç bura üçün yox, deyir, mən ona kömək eləmək istəyirəm, sağ Allah, necə eləyək? Yəni, adam can yandırır da, bildiniz nətər, bu veriliş qutardı, su hamı dağılışdı evə, elə yox. Yəni, həqiqətən də istəyir ki, nəsə eləsin. Ona görə də gəsən bir... Sağ ol, buradan, sağ ol, sağ ol. Vallahi deyirəm, Allah hamd olsun bir dənə budur. Yəni, baxın, kim istəyir desin ki, yox, mən eləmişəm amil qədər, yol çəkdirməkdən tutmuş filan. Bu verilişdə eləmədiyi iş qalmayıb, indi açığın deyim də. Şağana getmişəm. Şovsuz, filansız, ha. Allah canını sağ eləsin. Şağana getmişəm, şağana. Deyirəm, uşaqlara göstərirəm, deyirəm, bu yolun da asfaltlanmasında. Təvəkkür müəllimi salamlayıram. İki dəfə orada başqa küsələrin çəkilişində oldum bir ay. Təvəkkür müəllim də dostumuzda tanıyırsan. Bəli, bəli, bəli. Zəng edir, adə, sən bilmirsən mən burada bələdiyyə sədriyəm. Sən mənə niyə demirsən? Deyirəm, ay, təvəkkür müəllim cəmat müraciət edib getmişəm. Və o yolun təmirini mən dünən orada olanda göstərdim. Fürsətdən istifadə edir. Təvəkkül mənimdə qeyrətdir. Yeni Bakıdan, Bakı Sumqayı Novxan yoluna çıxan bir kilometr yarımlı bir yol var. Şəhidin həm büstü məzarı var, həm bulağı var orada. İsmail Qasımov. O da 44 günlük vətən müəllif işgəlidir. Arzuman, qeydiyyət alın, çəkilik edəm. Çox xahiş edirəm. Qeydiyyət alın. Amil bəy, çox dözülməz bir yoldur, amma aktiv yoldur. Söz verirəm, çəkiliş olacaq. Bax belə, inanıram, yenə də deyirəm. Bu dediyim məsələ var, Mən təəssüfləndim, həqiqətən təəssüfləndim ki, bu neçənci haldır mən belə hallar yaşayıram. Gedəndə bəlkə də başqa adamlar olanda onlar bilirlər o necə vurmaq olar. Mən hamıya aid eləmirəm, amma bəzi televiziya məkanında bunu söhbət düşüb deyirəm. Nə üçün bölgələrdən problemlər işıqlandırılmır bəzi kanallarda? Çünki bölgə müxbirlərinin bəziləri lazımı qaydada əməkdaşlıq edirlər. Və bu səbəbdən də mən açıq deyirəm, Kürdəmirin o nə kəndi idi? Şıxımlı kəndi, sizinki şıxımlıdır, o birisi. Əlişəli də o tərəf. İlahi, yəni mən təəccübləndim, belə bir kənd var. Yəni, ora get, bizim avtomobilimiz yarımçıq getir.